Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Ümumi 6 sotda inşa olunub. 2 mərtəbə 4 otaqdan ibarətdir. Şəxsi özünə tikilmiş evdir. Bağlı bağçalı həyət evidir. Həyətdə yay mətbəxi, əl damı, kombi yeri də inşa olunubdur və əlavə olaraq qarajı da var. Ətrafı da tam yaşayışdır. Evdə də əvvəl yaşayış olduğu üçün hər bir şəraiti var. Bura qaraj hissəsi. Evin yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Mərkəzi yola yaxın məsafədədir. Evin arxa hissəsi bağ sahəsidir. Qeyd etdiyim kimi bağlı bağçalı həyət evidir. Şəxsi özünə tikilmiş evdir. Yerləşmə yeri də qeyd etdiyim kimi Məhəmmədi qəsəbəsidir. Sənədlər də tam qaydasındadır. İpoteka üçün də yararlıdır. Daxil olaq evə. Bura evin birinci mərtəbəsi, dəhliz. Sağ tərəfdə mətbəx yerləşir. Və burada bir yataq otağı. Hamam və sanitar qovşaq ikisi birlikdə. Duş kabini də quraşdırılıb. Qalxaq ikinci mərtəbəyə. Burada eyvanı. Sağ tərəfdə bir yataq otağı. İkinci otaq. Və qonaq otağı. 4-ün 10-a inşa olunub qonaq otağı. Ev 6 sotdan inşa olunub, 2 mərtəbə 4 otaqdan ibarətdir. Qarajı da var. Sənədlər tam qaydasındadır. Qiyməti 120 min manat. Real alıcıya endirim mümkündür. Qiyməti yenidən qeyd edim. 120 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.